Hazırsan? Sen acaba ha, cin. Sumkanı yapmışsan. Bakalım. Bu. Bak. Ciğerlik. Su koyuyor. Bunlar nedir? Bunlar mı? Lak koymuşsan. Parkala kaparırlar bana. Diciğin cedah tez ol. Salam. Her vaxtınız xeyir. Biz gedirik uşaqlarla parka gəzməyə. İlk dəfə getdiyimiz bir parkdır. Görək necə parkdır. Bugün orada bayram keçirilməlidir. Birinci sinifə daxil olan uşaqların şərəfinə. Maraqlı olar deyə düşünürük. Uşaqlar çıxıblar, giyiniblər. Məni gözləyirlər. Mən də sumkamı yığışdırdım. Balını hazırsan? Da. Axı saçları yığmadın. Mama. Niye yığmadın saçları? Mama, kimi deyim? Yavaş. Götürmüşüm. Git yolda darıyorum. Yavaş, niye bizim? Sen adına biraz bizim. Rezinka götürdüm. Ceda, avtobüsle cedesi yok. Uzaktı biraz. İki defa avtobüs değişmeli yok. Daha doğrusu üç dəfə. Yəqin ki, boş vaxtımız çox olasıdır yolda. Gedişirik saat 2-də. 3-də başlayır tədbir. Duraq, saat neçədə çatırıq ora? Vlogumuza başlamazdan öncə sizə göstərdim. Yeməyimizi, axşam yeməyimizi hazırlamışıq. Yığışlandıq. Gedirik. Əgər getdiyimiz park. Park atraksiyonlar parkıdır. Orada tədbir xoşumuza gəlməsə, salam bana. Yaxınlığında başqa bir park var, meşə park gedib orada oturarıq deyə fikirləşmişik. Səhər durandan da partlaşırıq evdə. Evi yığışdırıb, paltarları yığıb, qabları, yemək hazırda. Günortaya, axşama indi zorla çıxa bilmişik qapıdan. Uşaqlar özləri giyinir, əyinlərlə təhcəbçülüyürəm. Qoyuram ki, nə istəyirsə giyinmə. Saçlarını da özləri yığır deyə. Bana şu gün böyle çıkıp evden. Bana tabii özeldir. Ha? O saçını daramasa da geçek görsenir. Düzdü bana. Krasavica prinsessa. Tam. Kto ty? Скажи, я блондинка. Я блондинка, ты ödüçü? Prinsessa numaya, da? Kumral da özü yığıp saçlarına. Kumralın da saçı o kadar hoşuma gelmedi. Uçlarını çok yeçe takıp örüp saçlarını qıraqdan. Ama çok da karışmadım. Yani onun zövk alırlar. Üçüncü de özlerine bakıp. Esotçu özleri çok özlerini hoşbaxt hissedirlər. Gede yaptı bu sayınacağına. Hava geçer güneşlidir hələcə. Uşaqlara hava sərin, soyuq olar deyə pencək götürmüşəm. Üçü de istedim. Çıxarıb əllərində saxlamağa da yorulurlar. Takıblar bellerini. Demişəm, kim nə götürsə öz aparasıdır. Keçən dəfə də hamısı yığıb mənə verdilər. Mən də tək adam əlində daşıya bilmir axı. Töçə-töçə gedirsə. Dayan, İlyas, yolu keçək, kursun. Sağ ol, Qumra. Qumra, mənə çox yığıb. Tez olun, tez olun, maşın gəl. Bana, qaçma, mamayasız. Я знаю, тебе нравятся такие святые запахи. Avtobus yasaydı, burası asınavkaya kimi tez gedərdik. Yoxdur, ha, avtobus? Bizim avtobusumuz. Bizim küçüyə ancaq, bizim küçəmizə ancaq bir avtobus gəlir. Bizim küçədən əsas şoseyi. O da həftənin 6-sı bazar günləri. İnterval daha böyükdür. Yəni, həftə arası 15 dəqiqə ilə gəlir. Həftə sonları yarım saat zaf belə. Avtobusa minmişik. Avtobusla 23 astınavka yol dedesi için sonra düşüb başka avtobusa minmek lazımdır. Mamban yolumuz uzaktı. Bannın üstü gelir. Astınavka kolej sfer uslug номер 44. Yaxşı götürmek. Yes. Oturup yanımızdaki sırada da kalmak.
Да, надо, там сейчас будет коробка, еще мы еще не знаем. Это ее фокси. Что-то мы, наверное, вообще. Старый автобус. İkinci avtobusumuzun inmişi. O kadar istedik ki, heç bir təsəbbü eləmirdik. Bilmirsən, maskarın təxasını çıxarsan. İlyas istedən törtü baxdı. Qızarıb qulaqları. Beş dörd astanovkada bir gəldik. İndi burada meşəlikdir hər yan. Meşənin sonunda da bizim getdiyimiz Parkskaska var. Yəni nağıl parkı. Gidək görək bizi nə gözləyir. Hər dəfə uşaqlarla fərqli yerlərə getməyə çalışırıq. Heç getmədiyimiz maraqlı prezentlərə. Bəziləri çox uzaqda olur. Yol boyu fikirləşirəm ki, görəsən ora getməyə dəyərdir, yoxsa dəyməzdir. İndi yenə ürəyimdə həmin fikir var. Çünki çox uzaq gəlmişik. Deyirəm, görəsən uşaqları bura getirməyə dəyərdir, yoxsa yox. İnşallah dəyər. Dedənlər bizə kömək elədi, dedilər, buradan girişdi parka. Maraqlı girişdi, yəni park. Belə uşaq parkından çox hələ kimi şey yapmışıq, gələk hələ gedib çıxırıq. Gəldik, belə yerə çıxdıq. Bura bizim parkın girəcəkdir. Mama yazdı, gəldik. Sən... Nağıl kitabı da. Bayquş qoyublar. Əslində bu bayquş ağılın, elmin rəmzidir. Həmişə. Gəl, sən niyə bura çıxsan? Çox şükür. Artıq parkın içərisindəyik. Hələ ki, belə maraqlar təqdimlər görsənir. Gəzək görək, ayrı mələr var. Yenə pəncəklər gəldi, çatdı, qovdu onun başına. Yenə verdi hamısından pəncəkləri. Adam çoxdur, hər tərəfdən insan gəlmir. Konsert səsləri gəlir. Səs gələn tərəfə gedir, nağılda sizinlə. Çoxlu uşaqlarla yarışlar keçirirlər, bir iki qız seçiblər ki, gəlsin, kimi puzeti, yəni ki, uçubu yürün alınsa, hədiyə verəsiniz. Axırda alqışlarla qalibi seçirlər, qərara gəlirlər ki, hədisi qalibdir. Və hər kisinə hədiyə olaraq belə həmin uçubuna buradəsini verdi, yəni evdə özünüz hazırlayıb, eləyə bilərsiniz. Biz də burada həmsə yaydalı uşaqlara, həmsə şöbüdə paraşoktur, evə şeylərdir, amma aynı kuşlarına gəlirsə, satın həyətdir. Görünür, hələ ki, uşaqlara da eyləncəlidir, olmuyorlar burada. Yəni, maraqlı olmasına çox sevindi uşaqlarıma. İndi də Alisa möcüzələr ölkəsində kinosunun qəhrəmanları, personajları gəlir. Həmin kinoya uşaq vaxtı o qədər çox baxmışdım. Elə xoşuma gəlirdi ki, dəfələrlə təsirət-təsirətdə böyüyəndən sonra da baxmışam. İndi həmin qəhrəmanlar, personajlar gəlir. Так, я кто? Ну-ка, не все громко-громко. Абсолютно верно. Миша Шляпник с вами. Здравствуйте. Давайте по... Onlar özlərini təqdim elədilər uşaqlara. Onlarla bir neçə rəqslər elədilər, hərəkətlər öyrətdilər.
İndi də uşaqlarla yarışma keçirmək istəyirlər. İlyas da indi onlara qatılacaq. İlyas da dedi, qoşqun olaraq. İlyas həm utanır, həm də istəyir oynamaq uşaqlarla. Həm də niyət utanır, deyirəm səni hələ uşaqdan deyirəm səni. Ну что, вы готовы? Да. Здорово у тебя получилось. Движение повторяем. Как здорово. Это супер модное движение. Давай. Следующая морковка. Показать движение. Я сделала İndi də Soçidən gələn bir qrupu təqdim edirlər. Musiqi qrupudur və həmçinin Rusiyanın ən gənc modelleri 11 yaşında hazırladığı geyimləri təqdim edirlər insanlara. Uşaqlar üçün kolleksiyadır bu, dəbdə olan uşaq geyimləri. Yəni, aferin onu 11 yaşında belə sadə də olsa, necə də olsa bunu hazırlamaq, çeşiyosunu belə kolleksiya yaratmaq çox tərifə layiqdir. Burada da mən uşaqlarla yarışmaya qatıldım. Deməli dedi ki, valideyn hələ bir uşaqla gəlsin. Mən də İlyasla, Banu da gəldi bizlə. Deyir ki, Moskvanın ən görkəmli yerlərini, muzeylərini, teatr ola bilər, parkları ola bilər. Adlarını sırayla saymalısınız. Kim təkrar saysa və ya ad bilməsə, oyundan yuxarı səhnəyə çıxdığım üçün telefonu verdim Qumrala çəkməyə. Qumral düzü yarım çıx çəkib yarışı axıra kimi çəkmədi. Amma orada demək olar ki, son dörtlüyə gəlib çıxmışdıq. Kinoteatr adı dedim, həmin yerdə yandım. Yəni, sən demək, kinoteatr mövzusu bağlanmış imiş. Park Pobedi. Park Горького. Парк семейный стартер. Уже был, друзья! Шоколад! Будьте внимательны! И мы дарим вам шоколад от нашего партнера, от фабрики «Волшебница». Но остальные очень внимательно следят за игрой. Потому что, друзья, тот, кто повторяет, Bu vaxta kimi uşaqlarla gəzdiyim muzeylərin, parkların adını desəydim, hələ finaldan da o yana keçərdim. O qədər həyəcanlanmışam ki, İlyasdan soruşuram ki, ay İlyas, ya da sağ keçən həftə hara getmişdim. Amma yenə dedim, bizdən 5-6 nəfəri ötürdüm, artıq 4 nəfər qalmışdır. Onda kinoteatr adı dedim, çıxdım. Əslində, düz demişdim, kinoteatr vardı, sadəcə qız mövzunu bağlamışdı, eşitməmişdim. Олимпийская деревня. Аквапарк, хорошо. Измайлово. Измайловский парк, Измайлово. Усадьба Измайловская. Усадьба Измайловская. Давайте сразу добавим Кремль туда, Измайловский. Цирк. Цирк. Оружейная палата. Оружейная палата. Центральный музей вооруженных сил. Центральный музей вооруженных сил, хорошее место. Старый Арбат. Старый Арбат. Пушкинский театр, театр Пушкина. Большой театр. Hətta deyim ki, sən hansı adı fikirləşib yadında saxlayırsan ki, növbə çatanda deyəsən, saat çatana kimi yanındakı biri deyir, çaşıb qalırsan, yəni variantını itir. Театр Москвичи. Театр Москвичи dedim, onun əsl adı Культурный центр Москвичи idi, çöldə qaldığımız. Yerə yaxın idi. Oradan bütün tədbirlərə uşaqları aparırdım il boyu həmin yerə. Qız düzgün cavab kimi qəbul edir, yaxşı. Rama Silya Blaženova. Sakva Ded Moroza. Sakva na Taganki. Tak. Muzey kosmonavtiki. Darvinski muzey. Мхат, друзья, как здорово, так? Bu dəfə də Darvinski muzeyi dedim. Həqiqətən Moskvada ən gözəl muzeylərdəndir. Əgər burada yaşayanlar baxırsa, 3 mənə basın uşaqlarına maraqlı yerdir. Отличный объект.
центральный детский магазин, музей кукол. Ben TDM dedim, orada çok müzeyler var, kadın kukla müzeyi var. Orada inşallah yine gideceğim. İlde 3 defa azıcık gidiyorum oraya. Şaklarla. Ha, ele burada dedi, bütün kino tiyatrolar priniti kabul olunup demeyin. Ben de kino tiyatro, Moskino Maladyozno'yu oranı dedim. Ostrov Meçti, новое место. Музей и усадьба Федора Шаляпин. Отлично! Могила неизвестного солдата. 50-летие октября. Burada da 50 лет октября паркына dedim. Bizim evimize yakınlıkta yerleşen bir yerde. Fabrika Красный Октябрь. Fabrika Красный Октябрь. Bundan da alını hayf kumral çeçebilmeyip elim değdi deyir. Kameradan çıktı tapmadım. Yine bunu şükür çeçeyip çok isterdim axıracan bakardınız. Mene biz burada şokolat hediye verdiler. Bir de Anderson uşaq kafesine böyle hediye kazandık. Orada demeli pulsuz bize bir pizza ve koku hediye verdiler. İndi de robotlar geldiler, çok maraqlı hareketler gösterdiler. Elə o kadar hündür idiler ki, bir hoplandılar, elə bildim ki bizim üstümüzde düşersinler uşaqlarda. Çok korktum, uşaqların üstüne düşerler. Qabaqda da durmuşum. İndi de uşaqları yığıblar belə bir dəstə, onların üstünü notdan astılar. Apacı deyir ki, qorxmuşsunuz valideynlərə, narahat olmuşsunuz. Deyirəm, oluruq. Bir de mən deyirəm, səsləri də çıxmır heç. İlyas da lap ortada dayanıp uşaqların içinde de ciddi ki, ben de istedim. Ayaktan tamaş olarak konserte bakırız. Parkta atraksiyonlar da yaddan çıxıb uşaqlara. Birden fontanları bıraktılar, laf yerine düştü çünkü çok üstü oldu bu günlerin, gözlemirdi hiç bu üstünü. Buranı belirleyiblər ki, yağış yağır, kime istilərsə yağışa düşə bilər. Solasız uşaqla getməyin. Ne maraqlıdır, yağış yağır elidir. Qaydın, qaydın. Uşaqlar için hələlik çox əylən gəldi buralar. İndi də şar payladılar, onlara rəngarəng oynamağa. Biraz da atraksiyonlara getmək istedik. Baxaq verək nə fərdi parkın atraksiyonları. Onu da deyim ki, hələ ki belə dekorativ görüntüsü çox gözəldir. Hər yerdə maraqlı, qeyri-adi şeylərlə bəziyiblər dekorativ. Artıq axşamdır deyə çox vaxtımız yoxdur. Ama hərəsində bir neçə atraksiyona icazə vermişəm. Burada mən Qumralına minəsə oldum. Çünki banunu razılaşmadılar, boyu balacadır deyə icazə vermədilər. Qumralı da tək icazə vermədilər ki, böyük olmalıdır. 16 yaşdan böyük, kimsə onu nəzarət edilməlidir. Ona görə banunu İlyas apardı gəzməyə, mən də Qumralına bıraxmışka, bura oturaq oldum. Son dəfə olar bura. Ürəyim bulandı. İki dəfə başım dəmirə çıxdım. Daha İlyas istəsə minmərəm oynan. Çox. Başım hərlənir. Qumra, nə tər idi? Sən dinə. Klasna. O üçün klasna. Amma o iş qalı çıxan çıxır. Мама, это же даже не страшно. Yo, çıkmak olmaz usta.
Bu da İlyas'ın seçdiyi atraksiyon idi. Adı 360 dərəcədir, yəni 360 dərəcə fırlanır. Mən aşağıdan baxıb dəli oldum İlyasa, da İlyas içəridə nə oldu, düşsün görək nə deyir. Nə oldu? Qorxdun? İlyas, çox qorxdun. Ты можешь улететь-то? А. Ты делаешь вот такое солнышко, все, все, конец связи. Bu da Baba Yaga'nın daxmasıdır. Multiklerde gəzən ev olur. Çində de bizim tüpəci rəngar ve o da var. Bu da Banu'nun seçdiyi kalsin, bunu seçdik Banu üçün. Banu ilə böyük adam, yenə mən mindim, Qumral İlyasla aşağıda gözlədilər. Hani uşaqlar? Mağaradır da, nə maraqlı evlər. Boğur! Başım da idi. Anne, benim de başım da. Çıngak, ben çıkıldı anne, başım karab oldu benim. Salam, biri bir malı. Yıxılarsız düşündü. Mamiye bakın, suya girmiyorsun sen. Vurma suya, bak da, batırdın Qumral üstü. Ceyrok da, bir şey. Gelin, neyin kat deyim suyun içinde. Malades, görün neşine koydun üstü. Gelin, İlyas başlı. Gittik İlyas. Hamısı eynidi kuzum, çok donmuş eləmiyizler. Да, мультика, баха. Я знаю, даже не слышу ничего. Песок и дочас, и фиолон ушовши. Эвэ детмэя джалдиймыз, чим гайтмага, халымыз йохты. Метро инан джедебилердух, ама пактан автобус дайнажағына дамэли йол бар, үште джалды метроя. Ona göre resmi gözlere sorduk. Resmi de deyir, 40 dakika gelip çatıram. Oturduk şaharla, burada kafe var, içeride. Hava serinleşir, içeri çeşit oturmuşuz. Doğru marojunu istediler, marojunu aldım. Bu klüb var, cile meyve var içinde. Bir de şerhlik şey istemedi, hiçbiri beğenmediler. Bura koydular, üstüme kaldım. Bir de bunlara yemek toyuq nuggetsləri zəqaz eləmişik. O da deyir ki, 30 dəqiqə hazır olur. Çox zəqazları var. O qədər adamlar hamısı cəhdilə doludurlar ki, hamısı zəqaz eləyir. Nə varsın özünlə? Dişlərə baxırsa, hamısı yemək zəqaz eləyirlər. 30 dəqiqə yeməyimiz cələsdi, 40 dəqiqə papamız cələsdi. Biz də o vaxta kim burada soruq. Düşünsən mi? Xarabdır da, düzələnəsiz düşünüyor. Və bu gün də belə ömrümüzdən keçən bir günü də belə yaşadıq. Bu qədər uzun yol gəldiyimizə əlbəttə ki, dəyərdir. Hər zaman gününüz xoş keçsin. İzlədiyiniz üçün çox sağ olun. Təşəkkür edirik. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Hələlik!